Salam dostlar, bugün sizlerle birlikte Free Fire oynayacağız. Dostum istecek. Göreceğiz şimdi, yeniden başlayalım. Devam ederiz. Bırak 3. Ve dostlar, necə oynandığımı yorumlara yazın dostlar. Dostlar, oyun çocuk diyesin. Dostlar, elimdeki silah təzə çıxıb A94'dür. AK götürdüm. Dostlar, AK ilə A94 bir-birlərinə oxşuyurlar. Baxın. Eyni şeydir. Dostlar, buzlar olur. Onları yox eləmək üçün AK-dir. Onun üçün AK-ni götürdüm mesela. Çünkü niye buna takılmaz? Sonra devam edirik. P40 ile AK ile devam edirik. Niye bomba attı? Dostlar, oyunlarda dost olmaq, onu əyilib durmaqla dost olmaq olur. Sonra yumruq vurmaqla dost olmaq olur. Belə-belə əyilirsiniz, dost olmaq olur. Və hilələr var dostlar. Belə qaçırlar, yanırlar, əyilirlər, nişan alırlar. Bir dənə vururlar, headshot deyir dostlar. Hilə olur. Görək. Diyansa bilinci qəbul eləmir. Dostlar, bunlar yanıqlar. Mən istəyirəm, gedim yavaşdan.
Dostlar, bu maşın suda gelir ve quruda da gelir. Dostlar, harası ilişdi? Dostlar, gedək sizə maşın necə olur göstərim. Amma onu vermədiyi yerə gedirəm. Dostlar, gördüyünüz kimi gəldim. Baxın. Gördüyünüz kimi güzəldi. Gördüyünüz kimi hilədir, maşın özündədir. Sonra çıxanda özü düzəlir. Bir grup var dostlar. Aa, dostlarım gəlib bura. Dostlar, öldüm. İnternet gedib bunun. Dostlar, videomuz bu qədər. Sağ olun dostlar. Salamat qalın. Videoma like atmağı və kanalıma abunə olmağı unutmayın. Sağ olun dostlar.